Koronavirusdan sağalan şəxslər orqanizmlərinin bərpası üçün qida rasionuna xüsusi fikir verməlidirlər. Həkimlər belə şəxslərə gündə 5-6 dəfə, lakin kiçik porsiyalarla qidalanmağı məsləhət görürlər. Koronavirus xəstəliyindən sağaldıqdan sonra da xəstələr qidalanmalarına xüsusilə diqqət yetirməlidir. Çünki xəstəlik zamanı orqanizmin immun sistemi zəifləyir. Orqanizmin zəifləmiş immun sistemini bərpa etmək üçün xəstələrə əsasən meyvə tərəvəzləri üstünlük verməlidir. Meyvələrdən daha çox almaya üstünlük vermək lazımdır. Çünki tərkibində şəkər çox olan meyvələr koronavirus xəstələri üçün məsləhət görülmür. Orqanizmdə həzm sistemində baş verən dəyişikliklərin qarşısını almaq üçün isə əsasən probiotik tərkibli qidalardan istifadə edilməlidir. Süd və süd məhsullarından, çiftir, yoğurt kimi təbii probiotiklərdən istifadə etmək lazımdır. Rusiyalı həkim-terapevt və infeksionist Fəllahi Nurcahan bildirib ki, koronavirusdan sağalan şəxslərin toyuq, hind toyuğu, mal əti, yumurta kimi bol zülallı qidaları qəbul etmələri mütləqdir. Faydalı yağlar baxımından isə balıq və qoz fındıq vacibdir. Süd məhsulları, təbii probiotiklər, dənli bitkilər, meyvə tərəvəz isə liflərlə zəngin olduğu üçün istifadə edilməlidir. Terapevt və infeksionist həmsinin gün ərzində litr yarım, 2 litr su içməyi də unutmamağı tövsiyə edib. Akif Şükərimli Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.